Elin obanın qeyrətini çəkən bütün vətən oğulları kimi Nəcəfqulubəyli kəndinin də igid oğulları silaha və bayrağa sarılaraq Azərbaycanın ərazi bütövlüyü uğrunda daim döyüşlərə atılıb. Onun hər qarışı uğrunda son damla qanlarını kimi döyüşüblər. Nəcəfqulubəyli kəndi də vətən üçün oğullar fəda edib, şəhidlər verib. 1997-ci ildə bu kənddə dünyaya göz açmış Talıbov Şirnalı Aqil oğlu da 44 günlük vətən müharibəsində canından keçərək tarix yazan qəhrəmanlarımızdandır. Sentyabrın 29-da müharibəyə gedən Şirnalı, Füzuli və Cəbrail rayonları. Bu rayonların qəsəbə və kəndləri uğrunda gedən döyüşlərdə peşəkar döyüşçü kimi yaxından iştirak edir. Azad olunan torpaqlarımıza dövlət bayrağımızı sancır. Qubatlıya qədər şərəfli döyüş yolu keçən Şirnalı, Elə Qubatlı istiqamətində gedən şiddətli döyüşlərdə şəhadətə ucalır. Əbədiyyətə qoşulur. Silahlı qüvvələrin ali baş komandanı İlham Əliyev tərəfindən yüksək dəyərləndirilən döyüşçü Şirnalı Talıbov Ölümündən sonra Cəbrayilın və Qubatlının azad olunmasına görə eyni zamanda vətən uğrunda və cəsur döyüşçü medalları ilə təltif edildilər. Şəhid Şirnalı Talıbov küçəsi. Kənddəki bu küçə də indi Şirnalının adını daşıyır. Oktyobrun 22-sində Doğma Nəcəfqulu bələdiyyə kəndində şəhidin anım mərasimi keçirildi. Mərasimdə Ağcaqədər rayon icra hakimətiyyatı başçısının müavini, icra hakimiyyətinin məsul şəxsləri, hüquq mühafizə orqanlarının rəhbərləri Səfərlərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Ağcabədi rayon şöbəsinin rəisi, şəhidin ailə üzvləri, şəhid ailələri, Nəcəf Qulubəyli kənd tam orta məktəbinin müəllim və şagird kollektivi iştirak etdi. Mərasim iştirakçıları ilk öncə kəddə şəhidlərin xatirəsinə inşa edilmiş abidə kompleksini ziyarət etdilər qarşısına çiçəklər düzdülər. Kənd qəbristanlığında şəhid Şirnalı Talıbovun məzarı üstə çıxış edən Ağcaqəbədi rayon icra hakimiyyəti başçısı müavini Xətai Zeynalov 2-ci Qarabağ müharibəsində ordumuz tərəfindən həyata keçirilən uğurlu əks hücum əməliyyatlarından söz açdı. Şirnalı Talıbovun şərəfli döyüş yolundan danışdı. Onun ailəsinə başsağlığı verdi. Şəhidin məzarı ziyarət olundu. Ruhuna dualar oxundu. Nəcəfqulubəyli kənd tam orta məktəbinin şagirdləri şeirlər səsləndirdilər. Allah rəhmət eləsin.